fikir verirsiniz, nə təbii, yerindən duran deyilmək. Biz sözü yoxdur Azərbaycanlı. Biz olmaq üçün də hamı eyni yerdə olmaq. Nəqiqətdə bir millətin saz çalanı olar, xanəndəsi olar, politoloq olar, şair olar. Bu millətin döyüşçüsü hamı. Döyüş, ruhlu insanlara, səni ruhda insanlara hamı. Niyə yoxdur? Yerindən duran bir qabal götürür, ya çıxır da bir şehir deyir, ya qəşək Azərbaycan dili zəngin, geniş, qəşək şəhirlər deyir. Mən, məndən deyə iki rək var, qara rək, qara rək. Mən üçüncü rək qəbul edəmirəm. Qarabağ məsələsində ümumiyyətlə bir rək var, qələbə rək. Başqa rəngi qəbul edəmirəm. Ay danışa gedək, ay gələn olacaq, iniş olacaq, o şöhbət. Qanla gedən torpaq qanla olacaq. Biz buna hazırlamalıyıq vətəndaşlarımızı. Mən biləm, sən hazır. Mən hazıram. Sən hazıram. Onu 100% biləm, sən hazırsan. Amma gəl bugün görək, sosial sotlar, setlərdə bir-birə qəşək şeirlər yazan çıxışlarımıza şəhər verənlər gənə verəcəklər. Buna hazırdırlar. 1 aprel vaxtı mən bizim gərçliyim nə qədər vətəni sevdiyini görürüm. Bütün aprel döyüşlərində bütün bölgələrdə oldu mən. Mən onda təhdədiydim, Sərdar Rəhmətə getmişdi, sən yalanlardı. Yəni, oradaydı. Onda mən gəncliyimizin vətəninə qədər sevməyini gördüm. O sevgidən qorxanları dala şəkilənləri də gördüm.